Bu görüntülər paytaxtın mərkəzində, Tarqovu kimi tanınan ərazidə çəkilib. Elə təxminən hazırda dayandığım yerdə. Video sosial şəbəkələrdə yayılandan sonra isə haqlı olaraq vətəndaşların təşvişinə səbəb olub. Yəni təsəvvür edin ki, uşaq oturur, salam eləyişim, yanında ilan peyda olur. İkisi məndədir. Təsəvvür edin, onu şəhərin ortasında ilan sansa, mən nə hoqqa çıxardaram? Niyə yersiz? Paralayaram hər kəsi. Nujil şəhərin ortasında ilan olsun, belə bir şey mümkün mü? Təsadüf başqa, məsələn, təsadüf başqa, dənizin qırağında haradasa anlamaq olur. Burada olmaz, yəni ki, yaşayış yerdə o da zəhər verici həşərətdir. Hökmən ona əncam çəkilməlidir. Təmizləsinlər, baxsınlar. Bəlkə də hansısa bir maşında üstündə, maşından gəlib düşüb burada qalıb. Maraqlıdır ki, vətəndaş belə bir mənzərə ilə qarşılaşsa kimə müraciət etməlidir? Bütün nazirlərin həmin rayonun icra nümayəndələrində belə deyək, onların bölmələri olur. Həmin bölmələrə müraciət etməklə bu kimi zərərvericilərə qarşı ilkin profilaktik tədbirləri almaq olar. Ümumiyyətlə isə zərərvericilərdən, yəni bu kimi ilanlardır, əqrəblərdir, bunlardan əgər artıq insanların daha çox sıx toplaşdığı yerlərə, parklardır, küçələr, prospektlər, yəni bu kimi yerlərə gəlib çıxmasına bağlı isə Fövqəladə Hallar Nazirliyinin qaynaq xəttinə, yəni 112 qaynaq xəttinə müraciət etməklə, yəni onlar tərəfindən də belə deyək, operativ qrupa belə deyək, göndərilib, yəni həmin hissədə yaranmış bu kimi problemlərin aradan qaldırılmasına nail olmaq olar. Ancaq təəssüf ki, vətəndaş bunlardan heç birini edə bilməyəcək. Çünki Bakı Şəhər İcra Hakimiyyəti, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Fövqəladə Hallar Nazirliyi, eləcə də Zoologiya İnstitutundan bildirdilər ki, bu halda edəcəkləri heç nə yoxdur. Onlara bu səlahiyyət verilməyib, həm də ilanı zərərsizləşdirmək üçün lazım alətləri yoxdur. Belə bir elmi fakt var. Təhlükəli anlarda insanın həyatda qalması onun reflekslərindən asılıdır. Bu reflekslərin adı isə belədir. Savaş ya da qaç. Madam ki, qurumlar bir ilanın öhdəsindən gələ bilmir, yaxşı olar ki, vətəndaş ilan görəndə əliyalın savaşmaq yerinə sadəcə qaçsın.